İqtisadiyyat naziri Mikail Cabbarov ve SOKAR'ın prezidenti Rövşən Nəcəb BP şirkətinin baş icraçı direktoru Murray Iconoclos'dan görüşüblər. İqtisadiyyat naziri BP şirkətindən uzun müddətli və səmərəli əməkdaşlığın qarşılıqlı inam və etimada əsaslandığını vurğulayıb. BP'nin Azərbaycanın müəllifi olduğu beynəlxalq enerji layihələrinin icrasında ölkəmizin enerji ehtiyatlarının inkişafında və investisiya layihələrinin həyata keçirilməsində xüsusi rolu qeyd edilib. Görüşdə tərəfdaşlığın inkişaf etdirilməsi imkanları, ölkəmizdə yaşıl enerji növlərinə keçidlə bağlı reallaşdırılan layihələr barədə məlumat verilib. İşğaldan azad olunmuş Cəbrayıl rayonunda bu il BP tərəfindən inşa ediləcək 240 megavatlıq günəş elektrik stansiyasının mühüm əhəmiyyət kəsb etdiyi diqqətə çatdırılıb. Iconoclos BP-nin SOKAR-dan uzun müddət işbirliyinin daha da möhkəmlənəcəyinə əmin olduğunu ifadə edib. Bildirilib ki, COP29-un Azərbaycanda keçirilməsi ölkəmizin yaşıl iqtisadiyyatın inkişafına verdiği önəmin göstəricisidir. Görüşdə həmçinin iki tərəfli əməkdaşlığı nəticələri eləcə də birgə fəaliyyətin yaşıl enerjiyə keçid, karbonsuzlaşma, kəşfiyyat və hasilat layihələri istiqamətində gücləndirilməsi imkanları nəzərdən keçirilib.